Hər kəs salamlayıram, hər vaxtınız xeyir olsun. Bugünkü videomuzda kiçik qızlar üçün milli rəqs paltarı biçməyi öyrənəcəyik. Milli rəqs biçmək üçün ilk öncə mən bu ağ parçadan ətək, kloş ətək biçəcəm. Milli rəqs paltarının əsasən düzdür, uşaqlarda məsələn ya ətək büzməli də eləmək olur, yəni satışda da var bunlar, ancaq əsasən ətəyə kloş olanda daha yaxşı çıxır. Onun üçün mən beli rezinli kloş ətək biçəcəm. Yəni onun üçün ilk öncə aşağıdan uzunluğu götürürəm. Bəzən məndən soruşan olur ki, aşağıdan niyə götürsən? 55 cm mən tikiş payı olaraq, yəni 57 cm-dən işarə eləyirəm, beli aşağıdan işarə eləyirəm. Onun üçün bizə belin böyük olmağı lazımdır. Yəni aşağıda parça israf eləmirik. Çünki beli rezinli olacaqdır. Yəni uşaqlar üçün rahat geyinib, geyinməsi, soyunması üçün belini rezinli. 55-56 cm tam tikiş payı ilə birlikdə mən uzunluğu götürdüm və 16 cm inərək beli alıram. Yəni uşağın beli kiçikdir, ancaq bizdə burada böyük alınacaq. Çünki biz buna nədir? Rezin salacağıq. Və daha aydın görünməsi üçün düzdür, mən onlar kəsiləcəkdi. Qələmlə elədim. Və beləliklə yəni milli rəqs paltarı uşaqların, bütün qız uşaqlarının həm sevdiyi bir şeydir. Yəni hər bir uşaq bunu mütləqə bir dəfə də olsa geyməlidir. Onun üçün mən bugün elə başa salacağım ki, yəni maşın olmayanlar da inşallah bunu evdə tikə bilsinlər. Uşaqlar öz ad günlərində, məktəb tədbirlərində, yəni düzdür, uşaqların bəziləri rəqsə gedənlər də var, getməyənlər də var. Rəqsə gedənlər illa da mamaları tikdirir. Yəni böyük qızların necə ki böyük qızlar, hər bir böyük qızın arzusu gəlinlik paltarı geyməkdirsə, kiçik qızların da arzusu bu milli rəqs paltarını geyməkdir. Ona görə də hər bir ananın borcu bu milli rəqs paltarını uşağına geyindirməkdir. Yəni hər kəs, yəni bacaranlar, yəni elə mamalar var ki, məsələn deyirlər, hə mən bacaram, amma evdə maşınım yoxdur. Düzdür, maşın olmadan tikmək o qədər də asan deyil. Ancaq iki yüzlü kleylərlə, o bəzi ki, indi inşallah tikərkən mən onları çalışacağım ki, hamısını bir-bir göstərəm. Və beləliklə bir üzünü biçdik. İkincini, yəni metrə yarım parçaydı. İkincini ölçüyə salmağa ehtiyac yoxdur. Yəni bax bu hissəni belə sərsək, ikinci, birinci çıxartdığımız kloşu. Beləliklə ətək hissəni biçdik, qutardıq. İndi isə keçəcəyik bədən hissəyə. İndi isə bədəni biçirik. Bədən üçün 5 cm, 6 cm boyun ölçüsü götürürük. 6 cm də aşağı hissəyə düşürük. Və kiçik, az bir miqdarda 3 cm. Düşürük, çiğini çəkirik.
Belə qədər cəmi uzunluğumuz 45 olacaq. Yəni ətəyində, koftanın ətəyində o balanlar olduğu üçün, indi məndə hazır kofta yoxdur, göstərəm. Milli koftaların ön hissəsində olan o balanlar olduğu üçün ümumi 45 uzunluqdursa, ondan hardasa 37 santimetr dikiş payı zadı belə şey bədən götürürəm. Yerdə qalan isə biz verəcəyik, nə deyir, koftaya. Daha biraz da artıq götürürəm. Və 20 santimetrlə, yəni dikiş payı da çox vermək lazım deyil, az bir dəqiq ölçü ilə. Və qoltuğundan aşağıda bir hissə, aşağıya da kiçik bir, yəni vitiçka salırıq. Əgər kimin maşını varsa, burada gördüyünüz kimi indi uşaqlarda bax bu vitiçka yerindən belə bir kəsib tikiş vura bilər. Yəni kiminsə maşını yoxdur, çox tikişlər olmasın deyə, yəni ehtiyac yoxdur. Elə necə ki kofta eləyirik, yəni o cürə də biçmək lazımdır. Arxa hissəni ayrıca ölçüyə salmağa ehtiyac yoxdur. Yəni ön hissəni arxa hissənin üzərinə qoyub kəsirik. Ancaq arxa hissədə, yəni tikiş olduğu üçün, yəni arxa hissədə tam zamuq tikəcəyik. Yəni kurtka zamuqu kimi. Kurtka necə ki ön hissədə açılır, bağlanır. Koftamız da arxa hissədən o cürə tam açılıb bağlanacaq. Yəni başdan geyilməyəcək. Rahat geyinilib, ümumiyyətlə rəqs paltarı rahat geyinilib açılması üçün arxa hissədə zamuq, yəni kurtka zamuquna bənzər, yəni gizli zamuq yarıya qədər yox, tam aşağıya qədər zamuq tikəcəyik. Və bu qədər zamuq üçün dikiş payı qoyuruq və arxa hissəni də gördüyünüz kimi çiyindən biraz yenə də bu hissədə artıq götürürük və qol dibini də yəni biraz artırırıq. Yəni uşaqda o qədər də çox fərq olmur. Boyun hissəni də yenə arxa boyunu qeyd edirik. Yəni bu vəziyyətdə kəsirik. İndi isə qolu biçirik. Qolu 30 santimetr, qol dərinliyini 30 santimetr götürürük. Tam sadə qola ehtiyac yoxdur. Yəni qolun ağzı valanlı olarsa daha yaxşı olar. Yəni qolu hardasa böyüklərdə 12 santimetr, 14 düşürük. 10-12 də uşaqlarda düşək. 30 santimetrin yarısı 15. Bu yerdə qalan məsafəni də bölürük iki yerə. Və bunların ortasından bunu demişik deyə çox dərindən demirəm. Və qolun uzunluğunu tam götürməyəcəm. 25 santimetr qol götürürəm və yerdə qalan isə ağ parçadan valan eləyəcəm. Mən bugünkü ölçüləri kiminsə üzərində götürməmişəm. Yəni özüm, çünki uşaqların kiminsə uşağına indi pandemiyayla əlaqəli demək olmur ki, ver uşağın ölçüsünü götürüm. Biraz göz ayarı ölçülərdir. İnşallah siz evdə uşaqların ölçüsünü götürəndə tam ölçülərinə eləyəcəksiniz. Mən də təxmin bir uşaq nə qədər olar, o qədər kəsirəm. Bu kimi bu hissə ön hissədir. Yəni elə uşaqlarda da həmin o cürə biçirik. Və bu hissəni yəni arxa hissəyə belə qatlayırıq və arxa hissədə cüzi, yəni uşaqlarda çox da yəni ön arxa belə cüzi fərq verəcək. Qolu da kəsirik. Və qolu kəsdikdən sonra
qol ağzına əlimizdə qalan bu ağ parçadan valan kəsəcəyik. Və indi valan kəsirik. Görək. Yəni bu hissədə nə qədərdir? 28-29 cm. Bu hissədə də o qədər veririk. Və yenə də bizə lazım olan uzunluğu aşağıdan götürürük. Yəni bunun da təxmini ölçünü götürürük ki, çünki bu qollarda da yəni büzmələrin olmağı daha balanı gözəl göstərəcək. Və 6 cm-nə bu hissəni qeyd edirik. Və 22 cm-nə kəsirik. Gördüyünüz kimi balanlarımızı kəsdik qolası üçün. Yəni bu düz, bax, bax bu hissəni gördüyünüz kimi bax, bu qədər bax bu qolasını belə tikəcəyik. Yəni qol ağzı belə balanlı olacaqdır. Qolumuz belə bir qol olacaqdır. Gördüyünüz kimi mən ön hissəni klevoya yapışdırdım. Və ağ parçadan indi qalır bunun üzərinə kiçik belə bir döş vidişkası da saldım. Yəni bu hissələrə vidişkaya, çünki uşağın yəni sinə ilə belində o qədər fərq olur. Lazım olsa bu hissədən yəni biraz çıxardırıq. Yəni burada da vidişkaya ehtiyac yoxdur. Və belə bir artıq gəlir, yəni yaxa hissəni bəzəməyə. Boynun çeyni kəsdikdən sonra boynu çiyini kəsdikdən sonra bu yaxa hissəyə belə gördüyünüz bu hissələr kəsdim və xətkeşlə bunu yaxanın üst hissəsinə yerləşdirəcək. Yəni bir neçə modeldə bu belə yaxa hissəyə bəzəklər vermək olar. Və indi ön hissədə ön hissədə. Gördüyünüz kimi bu kəsdiyimizi belə ön hissəyə yerləşdiririk. Bu ətəyin parçasından idi. Və kimin? Kim ki maşınla tikəcək? Bu hissənin altına da klevoyu vurmaq lazımdır. Məndə hal-hazırda klevoyu yoxdur. Qara klevoyu da vurmaq içimdən gəlmədi. O yüzden klevosuz koyacağım. Ve kimin ki evde elle tikir, gördüğünüz gibi, bak bu klevoydan, bu klevoydan yerleştirir alt hissəyə. Her iki tərəfdən ve ütülüyor. Yəni tikişlə də tikən. İlk öncə yəni klevoyla tikişlərdə qırış, yəni bu velurlarda klevoyu vurmaq lazımdır ki, velurlar tikişin altında belə qırışırlar. Burada indi üstündən kantlar gedəcək. Kim yəni nə qədər ürək istəyir, yəni bəzək verir onun ucbatından. Ona görə də klevoyla eləmək daha yaxşıdır. İndi mən bunu buna ütü vuracağam və ütü vurduqdan sonra belə üstündən hər hansı istədiyimiz yəni kantlardan gedə bilərik. Və bu kantı da istər əlinizlə tikin, istərsə də yenə də həmin gördüyünüz bu klevoydan gördüyünüz kimi bax bu nazik kantdır. Əgər klevoyu vurmaq istəyirsinizsə bu klevoyu iki hissəyə bölün, klevoyla yapışdırın. İndi mən klevoyla yapışdırım. Gördüyünüz kimi bu bizim ətəyimizdir. Belə böyük iri, çünki belin rezinini götürdüyümüz üçün, böyük götürdüyümüz üçün
böyük bir belə ətək almışıq. Və bu ətəyə gördüyünüz kimi bu parçadan mən başlıq kəstim, hazırladım. Bunun bir hissəsini, bak gördüyünüz kimi, bak bir hissəsini ön hissəyə, bel hissəyə bak dikəcəyik bir hissəsini. Yəni hardan olsa başlaya bilərik, çünki bel qədəridir. Və bunu belə gördüyünüz kimi bak bu belə bu vəziyyətdə dikdikdən sonra içinə rezin salacağıq. Yubkanın belinə bellik verdik və bir hissəsini gördüyünüz kimi əlimlə kökləmişəm. Bunu maşın tikişi ilə tikdikdən sonra bu ikinci hissəyə, bu içərdəki qalan hissəyə, bu hissəyə astarı tikəcəyik. Astarı bu hissəyə verdikdən sonra bu hissədən də İndi Allah qoysa hazır olanda, yəni video çox uzun olduğu üçün, yəni uzun olur, bu milli rəqsin paltarının işi çox olduğu üçün hamısını göstərmək mümkündür. Ona görə də bəzi hissələri hazırlayıb göstərmək istəyirəm ki, hazırını görə biləsiniz. Və bu ətəyimizi bir kənara qoyuram. Gördüyünüz kimi, bu isə qollardır. Qollara yenə də köklədim bunu əlimlə. Qol hissəni yəni tikəcəyik və bu hissəyə istədiyimiz də bəzəkləri verəcəyik. Və bu paltarın ətəyin, koftanın ön hissəsinə gördüyünüz bu hissəni hazırladım. Bu hissəyə heç bir tikiş verməmişəm. Bax, ilk öncə bu ağ hissəni kleboyla, göstərdiyim kleboyla bu hissəyə yapışdırdım və bunları da, yəni bu kantları da onun üzərinə yenə də kleboyla, metrovoy kleboyla yapışdırdım və ön hissəyə gördüyünüz kimi burada vidiçka uşaq bel olduğu üçün, yəni belinlə bu hissənin, yəni belinlə sinə hissənin o qədər fərqi olmadığı üçün bu hissəyə vidiçka salmamışam, ancaq bel hissəyə vidiçka saldım. Belin tam oturması üçün və ön hissəyə də gördüyünüz kimi bu hissəyə kleboy vurmuşam və bel hissəyə kleboy vurmamışam. Yəni, astar kleboy sizin özünüzdən asılıdır. Bu uşağa hansı fəsildə bu paltarı giydirəcəksiniz? Bəzən uşağa məsəl üçün həm astar olur, həm kleboy olur. Toyda geyindirirsən, uşaq o rahat olmur, soyunmaq istəyir. O yüzden yəni onu da nəzərə almaq lazımdır. Yəni parçanız çox qalındırsa, yəni içərisində parça kleboy vurmuşsunuz, astar vurmaya bilərsiniz. Amma həm belə astar kleboy olanda, həm astar olanda daha səliqəli görkür. Bu hissəni belə indi çiyin hissəni tikəcəyik bir-birinə. Bura qədər hazırladıq. İnşallah yerdə qalan hissəni də hazırlayarıq. İndi gördüyünüz kimi bu hissəyə belə bir əlavə, yəni valan verməliyik. Yəni bunu istəsəniz valan da, kloş kimi də kəsə bilərsiniz. İstəsəniz düz valan da kəsə bilərsiniz. Yəni çox kloş uşaqlarda ola bilir, uşaqlarda. Ancaq çox kloşun, yəni bilir parçada, yəni büzmə vermək, çox kloş vermək çox da o qədər də yaraşıqlı durmur. Gördüyünüz kimi qoy görək bu iki qat eləmişə, bax bunu elə bu hissəyə qədər gəlir, biraz da hələ artıqdır. Və biraz valanvari, məsəl üçün, göz ayarı bax belə bir kəsəcəm. Nə qədər bir 10 santimetr, 10-11 santimetr. Və gördüyümüz, görürsünüz ki, bu hissədə biraz zamuq tikəcəyik. Bu orta hissədən hər iki dənə belə ayrı-ayrı hissə hazırlayacaq. Və bunu indi, bax gördüyümüz kimi bura belə artıqdır, artıqları da kəsək ataq. Gördüyünüz, bax bu çökə hissəni orta hissəyə salır. Bax bu vəziyyətdə
Şimdi bunu hazırlayacağız. Gördüyünüz bak bugün hazırladığım size ya astar parçadan ya da öz parçasından hərisindən yani iki kat eləyirik və əvvəl bir üzüne kleboyu vururuq, hazırlayırıq, dikişlərini vururuq, tam hazır olarak bu hissiyə birləşdiririk. Ətəyimiz və koftamız hazır oldu. Gördüyünüz kimi mən ətəyə astar koymadım. Və bunu belə dikməkdə məqsədim, yəni görəsiniz ki, yəni astarsız da belə ürəyiniz istədiyin kimi yubqa, ətək hazırlaya bilərsiniz. Sadəcə bu yubqaları astar da dikisəniz, astarsız da dikisəniz, alt hissəsindən uşağa ətək altı par yubqa geyindirin. Bax, biraz şişirsin, istəyirsiniz kaprondan, istəyirsiniz setkada olan, yəni hər kəsin uşağında var. Və gördüyünüz kimi mən bu ətəyi qatladım. Yəni gördüyünüz kimi burada heç bir tikiş yoxdur. Həm kantla, həm ətəyin hissəsinə ikisinə həm səliqəli oldu bir tikiş vurmuşam. Bu hissəni üst hissəyə yarım santimetr qatlayıb və üstünə də kantı qoyub o cürə ikisini bir tikişlə tikmişəm. Bu qol hissələri də, məsələn bu da koftadır. Koftanın da qol hissələrində həm bu cürə tikmişəm, həm səliqəlidir, həm də artıq əziyyət çəkməyəcəksiniz. Yəni bir tikişlə həm kanta tikəcəksiniz, həm qol ağzını tikəcəksiniz. Və gəldik koftada. Koftada gördüyünüz kimi, bax bu hissəni mən 200 elədim, yəni 200-dür və aralarına da kleboy qoydum və üstünü də kantla bəzədim. Bu hissədə açıqdır və arxa hissədə də. Bura qədər zamoku tikdim və bu iki hissəni də açıq qoydum və kantla bəzədim. Beləliklə, kofta ilə yubqanı tikdik, bizə qalan fata və fatanın araqcını və şalvar qaldı. Şalvar biçimi penjama biçimi kimidir. Biz onu videolarımızda var, istəyən oradan baxar və yenə də inşallah gələn videolarımızda həm araqcın düzətməyi, fata tikməyi və şalvar tikməyi də əlavə öyrənəcəyik. Çünki bunun hamısını bir videoda yetirmək olmur. Sağ olun, hər kəsə çox təşəkkür edirəm.